bax. Ona baxın, palakka nə taxına baxın. Palakka demoloji qarın içərisində qalıbdır. Kəlbəcərin çovğunlu qarlı dağlarında vətənin keşiyində duran əskərlərimiz belə bir çətin şəraitdə öz xidmətlərini davam etdirirlər. Milli Məclisin sədri Sahibə Qafarovanın bir qat maaş verilməsini dəstəkləyən fikri isə belə bir çətin vəziyyətdə xidmət aparan əskərlərimizə adekvat hesab edilmir. Bax, görürüm, qarın əhəmdir gəldi. Məndən aşağıya bağım. Palakqalar demək olar ki, qarın altına qalmazdadır. Biz əskərlər, hal-hazır gördüyünüz kimi əskərlər irəlidə işləyirlər, qar təmizləyirlər. Qar mənə hündürdür. Arxam mənə hündürdür qar. Yer oradadır. Yer oradadır. Torpaq. Ona baxın, palakka nə taxına baxın. Palakka demoloji qarın içərisində qalıbdır. Bu qar buradan açdı, düz palakkanısına gəlib çıxacaqdır. Vəziyyət həddindən artıq çox pisdir. Qarnının dərinə baxın. Palakka aşağıda qalıbdır. Yavaş, düşəyəşəm. Palakkanın arası doludur. Qarnın. Patapilo. Qoliyev, bu ağır şəhətini rəstədən deyə bilərsən bizim Astv kanalına. Dağılın. Ne asın şəhətini? Ona bak, qarın döyünə bak. Maşallah, maşallah. Allah. Bu qardan səncərcə palakalan qarşısında. Bana bak Çarbazar'da. Çarbazar ilerlemiştir. Ha? Arpa mı?